da bizim tünelimiz. En uzun tünelimiz budur. Bir şeyler de bas. He? Unutma. Yok, basmışım. Bu sefer tünel başça hazırdı. Bir şey kalmayıp. Pardasa bir iki aylık tünel işlerimiz kalıp. İlk defa Naxçıvanlı olarak bu tünelden özüm keçmişim. Allah hamıya kısmet eləsin. Bakı-Naxçıvan yolunun tünelindən keçmək, Naxçıvandan Bakıya, Bakıdan Naxçıvana getmək. Çox gözəl, çox sevindirici bir hissdir yəni. Allah hər kəsə yaşatsın, hər kəs o qədər gözləyən var, o qədər bu hissi yaşamaq istəyənlər var ki, bilirəm, o qədər vətənpərvər insanlarımız var. Allah hamıya qismət eləsin inşallah bu yoluna gedib gəlməyi. Allah'a emanet olun, özünüzden muğayyat olun. Helal edin.